Sabahınız xeyir. Necəsən? Nə içirsən? Su hələ ki. Birazdan çay içəcəm. Amma bir qəşəm bir mürəbbə olsaydı, bu dəqiqə mürəbbə ilə çay içərdim. Hansı mürəbbə? Ağ qırım. Nə? Ağ qırım? Tanış olmadın. Boğazımda qalmışsan. Gəncə bölgəsində ağ qilasa ağ qırım mürəbbəsi deyirlər. Qilasa gəncələrdə qırım deyirlər. Mürəbbəsinə ağ qırım deyirlər. Mən belə eşitmişəm. Ağ qırım. Hətta albalı mürəbbəsinə turş qilası mürəbbəsi deyirlər. Qırmızı kilası, onda qırmızı qırmızı. Orasını bilmiyorum, onu yememişim. Mən məsələn, xoşlayıram qoz mürəbbəsini. Sən xoşlanmırsan? Yox, mən xoşlayıram əncir, çiyələk, ağ qırım, ağ kilası mürəbbəsini. O əncir mürəbbəsinin hətta səhərlər, onun cem əvəzidə, belə çörənin səhərinin yağı, qəşəng yaxşı, səhər yeməyi üçün çox yaxşı gedir. Çiyələk ümumi belə deyək də, mürəbbə növlərindədir ki, elə həmişə gedir, həmişə gözəldir. Çay dəskanın olmazsa olmazdır, belə deyək. Mürəbbə, laf belə özümü Karlsın kimi, bugün Karlsın kimi də giymişəm. Karlsın kimi mürəbbə. Mürəbbə əvəzkarı olan Tofiq və digərləri üçün mürəbbə sücreti. Çay həmişə bəzəydir süfrəyə, süfrəmizə çay gəlsin çay. Azərbaycan xalqı olaraq zəngin süfrə mədəniyyətimizə bir də çay sevgimiz daxildir. Bəzən susuzluğumuzu, bəzən isə yorğunluğumuzu dindirmək üçün istifadə etdiyimiz bu ətirli təamın yanında müxtəlif çeşidlərdə hazırlanan mürəbbələrdən də geniş istifadə edirik ki, onlar çayımızı daha da ləzzətli edir. Süfrələrimizə çayla bərabər təqdim edilən bu şirniyyat növündən istifadə nəsillərdən nəsillərə keçirək günümüzə qədər gəlib çatıb. Qədim ənənələrə əsaslanan resiplərlə yanaşı, bugün fərqli çeşidlərdə mürəbbələr də bişirilir. Qışda ən çox isə şirin mürəbbələr çox üstünlük verirlər. Ağ qilas, çiyələk, armud, əsasən də balqabaq mürəbbəsi. Mütəxəssislər bu qida növünün qışda istehlak edilməsini məsləhət bilirlər. Çünki müxtəlif meyvələrə şəkər və digər məhsulların qatılması yolu ilə konservləşdirilən mürəbbənin faydası ilə yanaşı zərərləri də var. Xüsusən uşaqların qidalanmasında bu məsələyə daha ciddi yanaşmalıyıq. Mürəbbənin tərkibində şəkər tozu var. Şəkər tozu öz-özlüyündə yüksək qlikemik indeksə malik olan bir məhsuldur, karbohidratdır və məlum məsələdir ki, orqanizmimiz şəkəri qəbul etdikdə ilk növbədə mədəaltı vəzimizin funksiyası aktivləşir və qana insulin ifraz etməyə başlayır. Və şəkər qəbul edən uşaqlara şəkər vermədikdə onlar onu sizdən tələb etməyə başlayır, çünki bu artıq bir asıllıq vəziyyətinə gəlib çatır. Tövsiyə edirəm ki, yeyilən yeməklərdən sonra çox az bir miqdarda dadlı bir desert kimi övladınıza təqdim edə bilərsiniz. Təbii ki, mürəbbənin saxlanılma şəraiti də olduqca vacibdir. Mütəxəssislər bildirirlər ki, bişirildikdən sonra onun sərin yerdə saxlanılması məqsədə uyğundur. Aysel Abbasova, İlxan Novruzov, Şövqə Əzizov, Telesəhər.